Rəhmət kəndindəyik. Bütün zibilləri, bütün bu ətraf mühitin baxdığı işlərə baxın. Bir sayılı Lənkəran ekologiyasının. Kanalımıza Cəlilabad rayon sakini Mirxas Sadıqov müraciət edərək bildirir ki, Masallı Regional Meşə Təsərrüfatı və bir saylı Lənkəran Ekologiya İdarəsinin nəzarətçiliyi səbəbindən meşəlik ərazini zibilliyə çeviriblər. Şikayətçi meşədə zibilliyin çoxaldığını və antisanitar vəziyyətin yarandığını deyir. Vətəndaş aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Cəlilabad rayonu Sövbulaq kənd sakini Sadıqov Mirxas Hüseynovdur. Hal-hazırda gördüyünüz kimi Masallı Regional Meşə Təsərrüfatının gördüyünüz kimi yenə də bütün vaxt çirkin əməlləri babudur. Hal-hazırda bu saat biz özümüz Masallı Regional Meşə Təsərrüfatının əməllərini bu zirzibil hamısı meşə fondu torpaqlarda gördüyünüz kimi Masallı rayon Əhməd kəndindəyik. Gördüyünüz kimi yenə də bütün zibilləri bütün bu ətraf mühitin baxdığı işlərə baxın. Bir saylı Lənkəran ekologiyasının, əgər bu Lənkəran ekologiyası hələ büyükü günə qədər bu torpaq qazıntılarına baxmır, bu tikintilərə baxmır, bu satılmış torpaqlara baxmır. Ondan sonra bunlar heç bir şeyə baxmırlar. Büyükü günə qədər fəl hazırda, bak görürsünüz, baba bu da hana. Bu qədər bu meşənin içində bu qədər bu zirzibil nəyə lazımdır? Gördüyünüz kimi bütün meşə hamısı bu qaydada ətraf mühit bunu heç bir şey nəzarət eləməyiblər. Bütün zibil içindədir bura. Bütün bu yaşıllıq, bu meşə zonaqları hamısı bu qaydada teyxana zibildir. Xahiş edirik, bu təmizlikə riayət eləsinlər. Burada bütün mındarçılıq, antisanitar vəziyyət burada baş alıb gedir. Bak gördüyünüz kimi, gör nə qədər zibil var. Bu zibili gör hara gətirib töküblər bura yaşıllığa, meşənin içinə. Bu da ana. Maşın-maşın zibillər var. Orada ana, görürsə orada da var, orada da var. Bütün demək olar ki, bura hamısı bu qaydadadır. Bu 20 saylı palasada demək olar ki, zibil əlindən yer yoxdur. Bura bak gördüyünüz kimi, Abuturab Bağırovun kəndinin yaxınlığındadır, evinin dibidir. Demək bu adam bu evinin dibində bu təmizliyi, bu şeylərə nəzarət eləyə bilmirsə, bu boyda regionun mühəndisidir. Bu nəyə nəzarət eləyə bilər? Baxın görün də bu nə vəziyyətdir. Bax bu zibil. Bunun evinin dibində bu vəziyyət yaranıbdır bugünkü günə qədər. Bax gördüyünüz kimi yenə də gedir qabağa. Bax bu yan tərəfdə, sol tərəfdə də maşın burada bütün peyirlər var. Söhbət getməyib.